Ermənilərin xarabaya çevirmiş Güləbirt su elektrik stansiyasının əvvəlki görüntüləridir bu. İndi isə Güləbirt tamamilə başqa bir görkəmdədir. Cəmi 2 ay içində biz Güləbirdi bax bu görkəmə saldıq. Güləbirt su elektrik stansiyası işğaldan azad olunmuş ərazilərimizdə istifadəyə verilən ilk infrastruktur layihəsidir. Bir neçə gün öncə Prezident İlham Əliyev burada bu stansiyanın açılışında iştirak etdi. Və qeyd etdi ki, 8 megawatt gücü olan bu stansiyanın əsasən Laçının cənubunu və Qubadlının Xanlıq kəndini elektrik enerjisi ilə təmin edəcək. Ümumilikdə isə Laçında 5 su elektrik stansiyası sıradan çıxarılıb. Ermənilər tərəfindən Kəlbəcərdə bu say 12-yə bərabərdir və gələcəkdə Xudafərin, eləcə də Qız Qalası su elektrik stansiyalarda istifadəyə veriləndən sonra bütün bu stansiyalar cəmdə Azərbaycanı 240 megawatt generasiya gücü olan enerji ilə təmin edəcəklər və enerji təbii ki bu coğrafiyada bütün layihələrin icrasında hava, su kimi lazımdır və bütün bu stansiyalar bərpa olunduqdan sonra biz tamamilə başqa bir görkəmdə olan Laçın, tamamilə başqa bir görkəmdə olan Qubadlı, tamamilə işıqlı bir Azərbaycan görəcəyik. Realda qaldı.